Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiyayı vel mursalin vel akibatulil muttaqin ve la udvana illallah zalimin. Rabbi şrahli sadri ve yessirli emri ve ehlu lugdeten min lisani yafkahu qavli emma ba'd. Mühterem Müslümanlar, ilk önce sizi salamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Ama sonra kardeş sual verir ki, bəs səbəblərini hər hansı bir yəni səbəblər olarsa o zaman şəriətin adına və kişiyə kəsdiyi cəza nədir? Və əgər boşananların evladı varsa onların şəriətdə hökmü necədir? Allah sizi xeyirlə mükafatlandırsın. Salamu aleykum. Bax, belə sual verir qardaş. Ümumiyyətlə, əgər bir kişi bir qadını talaq verib boşamışsa, artıq bu deməkdir ki, yəni şəriətin onlara qoyduğu hökm nədir? Yəni onlar artıq bir-birlərinə haramdılar. Onlar artıq bir-birlərinə haramdılar və o ki qaldı şəriətin onlara kəsdiyi cəza, yəni onlar cəza bundan ibarətdir ki, yəni əgər onlar yenidən evliliyi bərpa etmək istəsələr, hətta o qadın başqa bir kişi ilə gedib evlənib, sonra ondan boşanmayana qədər onlar birdən, belə deyək, həmən evlənə bilməzlər. Və bu da şəriətin onlara, belə deyək, çəkdiyi, kəsdiyi cəzadır. Ki, əgər bir kişi bir qadını boşayıbsa, o qadın həmən, məsələn, təzədən evlənmək istəsələr, onunla evlənməsi haramdır. O zaman evlənə bilər ki, həmin qadın başqa bir kişi ilə evlənər və hətta tək nikah kifayət etmir, hətta zifaf etməlidir, yəni kişi onun yanına daxil olmalıdır və ondan sonra, ondan boşandıqdan sonra həmin birinci əri ilə həmin qadın evlənə bilər. O ki, qaldı, əgər boşanmış ər və arvad tərəfindən, yəni aralarında uşaq varsa, evlad varsa, bu məsələdə yəni əgər uşaq həddi buluq yaşına çatmayıbsa, əgər uşaq həddi buluq yaşına çatmayıbsa, o zaman uşaq anada qalır. Uşaq anada qalır. Çünki bunun da səbəbi nədir? Səbəbi odur ki, kiçik yaşda olan uşaqlar təbii ki, ana sevgisinə, ana nəvazişinə və yardımına ehtiyacları daha çox olur, nəinki ata. Həmçinin atalar ona həmin anaların göstərdiyi o nəvazişi göstərməyə acizdirlər, belə deyək. Və bu səbəbdən də Allah subhanahu wa ta'ala yəni haqq olaraq əgər boşanmışsa ər-arvad, o zaman uşaqlar körpədirsə, yəni həddi buluq yaşına çatmayıbsa, o zaman deməli qadının yanında qalır. Ananın yanında qalır, lakin ta o vaxta qədər ki həmin qadın başqa bir kişi ilə evlənsin. Əgər həmin qadın başqa bir kişi ilə evlənmiş olarsa, o zaman qadın uşaqların üzərində hüququnu itirir və ya hüququ düşür və uşaqlar və ya uşaq atasına verilməlidir. Uşağın haqqı artıq keçir ataya. Və bu da qadına verilən bir cəzadır. Əgər qadın istəyirsə ki, uşaqlar onda qalsın, o zaman başqa bir kişi ilə evlənməməsi lazım. Ta o vaxta qədər ki, həddi buluq yaşına çatana qədər. Və həddi buluq yaşına əgər uşaqlar çatarsa, o zaman qaziya müraciət edilir və məhkəmə qurulur və uşaqlara müraciət edilir. Uşaqların mövqeyi öyrənilir, görüm, onlar kimin yanında qalmaq istəyir? Yəni, ananın mı, yoxsa atanın mı yanında qalmaq istəyir? Və
həmin seçimə uyğun olaraq, yəni uşaqların və ya uşağın seçiminə uyğun olaraq qazi məhkəmədə qərar qəbul edir ki, ya ananın yanında qalsın, ya da ataya verilsin. Bax, bu cür bu məsələdə hökm verilir. Allah bilir. Assalamu aleykum ve rahmetullahi ve berekatuhu.